Hazırda müşahidə edilən koronavirusun xəstəliyin yaz və yayda olan simptomları arasında elə bir fərq yoxdur. Medikal media xəbər verir ki, bu məlumatı Təbibin Elmi Komitəsinin sədri Profesör Akif Qurbanov verib. Soyuq fəsillərdə kəskin respirator virus infeksiyalarına yoluxma riskinin yüksək olduğunu nəzərə çatdıran Profesör qeyd edib ki, hazırda COVID-19 xəstəliyinin gedişində ciddi fərq izlənilmir. Soyuq havalarda insanlarda soyuqlama, qrip xəstəliyinin əlamətləri də müşahidə edilir. Bu halda işlər biraz da çətinləşir. Bu baxımdan soyuq havada qrip, soyuqlama, koronavirus xəstəliyinin gedişini daha da ağırlaşdıra bilər. Akif Qurbanov bildirib ki, qrip xəstəliyi özü xüsusi diaqnoz tələb edir. COVID-19 kimi qrip xəstəliyinə də diaqnoz yalnız PCR müayinəsi əsasında qoyulur. Əvvəllər də belə olub ki, qrip xəstəliyinin əlamətlərinə görə klinik diaqnoz qoyulub və bu, xəstəlik vərəqəsində tənəffüs yollarının infeksiyası kimi yazılıb. Amma COVID-19 diaqnozu klinik deyil, yalnız PCR müayinəsindən sonra qoyulur. Koronavirus infeksiyası xəstələrin əl-ayaq barmaqlarına, qırmızı və bənövşəyi ləkələr, qabarcıqlar sala bilər. Medikal media xəbər verir ki, bu fikirlər Huffington Post nəşrinin yayımladığı məqalədə əksini tapıb. Pandemiyadan əvvəl bu cür hallar donma nəticəsi olaraq qəbul edilirdi. Ancaq COVID-19 xəstələrinin sayının artması, həm də isti vaxtlarda daha çox insanın belə bir simptomdan şikayət etməsi həkimləri səfərbər edib. Tədqiqatçılar koronavirus xəstələri arasında barmaqlarında qırmızı və bənövşəyi qabarcıqlar yaranan 12.000 adam qeydə alıb. Xəstələr bu şişlərin ağrıdığını, ancaq ümumiyyətlə qaşınmadığını və qırmızılıq yox olduqdan sonra dərinin üst qatlarının soyulduğunu söyləyib. Maraqlıdır ki, xəstələrin COVID-19 testlərinin cavabları mənfi olsa da, virus endotelial hüceyrələrdə və tər vəzilərində tapılıb. Beynəlxalq Dermatoloji Cəmiyyətlər Liqası və Amerika Dermatoloji Akademiyası qabarcıq və rəng dəyişmənin 15 gün davam edə biləcəyini, ancaq bəzən 130-150 günə qədər qaldığını qeyd edib. Tədqiqatçıların sözlərinə görə, bu əlamət xüsusən də simptomları olmayan xəstələrdə koronavirusu aşkar etmək üçün əsas ola bilər. Bir çox Avropa ölkələrinin hökumətləri koronavirus pandemiyasına qarşı mübarizədə çox çətin vəziyyətdədir. Medikal media xəbər verir ki, bunu üstün fövqəladə hallar üzrə proqram direktoru Michael Ryan deyib. O bildirib ki, bu ölkələr virusu nəzarət altına almalıdır. Bir çox Avropa ölkələrinin infeksiyanın yayılmasının qarşısını almaq imkanları ciddi dərəcədə məhduddur. Avropada etirazlar barədə isə onu deyə bilərəm ki, görünür insanlar çaşqınlıq altındadır. Onlar yorulub və normal həyata qayıtmaq istəyirlər, deyə Ryan qeyd edib. Koronavirusa yoluxmuş və immunitet qazanmış insanlarda saxta təhlükəsizlik hissi olmamalıdır. Özünüzü infeksiyadan qorumağa davam etməlisiniz. Medikal media xəbər verir ki, bu sözləri immunoloq-alergoloq Vladimir Bolibok söyləyib. Mütəxəssis immunitetin meydana gəlməsinin xəstəliyin gedişatının şiddətindən asılı olduğunu bildirib. Lakin onu da əlavə edib ki, xəstəliyi həm ağır, həm də yüngül keçirən insanlar risk altındadır. Bədənin peyvəndə reaksiya göstərməsi və antikor titrini qaldırması üçün mütəxəssis hər ehtimala qarşı vaksin vurdurmağı tövsiyə edib. Hətta xəstəliyi keçirən və antikorlar olan insanlar üçün revaksinasiya rolunu oynayacaq. Onlar daha çox müdafiə qazanacaq. Yüngül bir koronavirus xəstəliyinə tutulmuş insanlarda antikor titri azdır. Peyvənd onu artıracaq və bədəni qoruyacaq. Ancaq bu peyvənd çox ağır formada xəstələnənləri qorumur. Çünki müalicə zamanı yüksək dozada steroid hormonları qəbul edirlər. Digər qadın pasientlərə nisbətən hamilə qadınlar koronavirusdan daha çox ölürlər. Medikal media xəbər verir ki, bunu Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin məlumatları göstərir. Nəticələr 22 yanvar 3 oktyabr arasında toplanan statistik məlumatlara əsaslanır. The Washington Post qəzetinin yazdığına görə, COVID-19 xəstəsi olan 19.000-dən çox hamilə qadından 33-ü ölüb. Bu kateqoriyada ölüm dərəcəsi 0,2% təşkil edib. Hamilə olmayan qadınlar arasında bu rəqəm 2 dəfə azdır. Mərkəzdə belə düşünürlər ki, yüksək ölüm riski hamiləlik dövründə baş verən fiziki dəyişikliklərə, ürək döyüntülərinin artması, oksigen istehlakı, ağciyərlərin tutumunun azalması, orqanizmin immunitet sistemində gedən dəyişikliklər və digər məsələlərlə bağlıdır. Nigeriyanın cənubundakı Delta ştatında 15 nəfər naməlum xəstəlikdən ölüb. Medikal media yerli Vanguard qəzetinə istinadən xəbər verir ki, ölənlər 18-25 yaş arası şəxslərdir. Ştat rəhbərliyi xəstəliyin yayılmasının qarşısını almaq üçün hər şey edəcəyini açıqlayıb. Qeyd olunub ki, epidemioloqlar ölənlərin ailələrinə və xəstəxanaya baş çəkərək araşdırma üçün lazım olan bütün nümunələri toplayıb. Həkimlər viral qanaxma hərarətinin ölüm səbəblərindən biri ola biləcəyindən şübhələnir. Xatırladaq ki, viral qanaxma
hərarət, hemorajik sindrom ilə xarakterizə olunan virus xəstəliyidir. Bu növ infeksiyalara dengi, ebola və lassa viruslarının səbəb olduğu qızdırmalar aiddir. Amerikalı alimlər yüksək şəkərli qidaların bağırsaq mikrobiomunun pozulmasına səbəb olduğunu müəyyən edib. Medikal media xəbər verir ki, yaralı kolit kimi iltihablı bağırsaq xəstəliyindən dünyada 3,5 milyon insan əziyyət çəkir. İltihablı bağırsaq xəstəliyi özünü şiddətli ishal, qarın ağrısı ilə göstərir və xüsusilə qərb ölkələrində geniş yayılıb. Tədqiqatlar göstərir ki, bu xəstəliyin uşaqlar arasında yayılması 1980-ci illərdən durmadan artır. Bir çox alimlər bu xəstəliyin geniş yayılmasının əsas səbəbini yüksək şəkərli və kalorili qidalar özündə ehtiva edən qərb pəhrizində görür. Dallasdakı Texas Universitetinin Cənub-Qərb Tibb Mərkəzindən Şahanşah xana rəhbərlik etdiyi Amerikalı bioloqlar sıçanlar üzərində laboratoriya təcrübələr aparıb. Məlum olub ki, yüksək şəkərli qidalarla bəslənən gəmiricilər bağırsaq iltihabına daha çox həssasdırlar. Yüksək şəkərli qida qəbul etdikdən 3 gün sonra sıçanların bağırsaqlarında iltihabi proseslər başlayıb. Müəlliflər şəkərin bağırsaq mikrobiomunun tərkibini dəyişdirdiyini aşkarlayıblar. Yeni növ koronavirus infeksiyasından sağalan insanlarda yalnız ağciyərlərdə deyil, ürək əzələlərində də ciddi fəsadlar yaranır. Medikal media xəbər verir ki, bu fikir dünya kardioloqlarına məxsusdur. Qeyd olunub ki, ürək damar sistemində fəsadlar pasientin xəstəliyi ağır və yüngül keçməsindən asılı olmayaraq yaranır. Hətta 6 aydan sonra da həkimlər həmin xəstələrdə ürək toxumasının iltihabını qeydə alıb. Xatırladaq ki, koronavirusun ürəyə təsiri barədə ilk məlumatı Çinli alimlər bəyan etmişdi. 2020-ci ilin mart ayında koronavirusa yoluxan 416 xəstə müayinə edilib və yoluxanların təxminən 20%-nin ürəyində ciddi problemlər aşkar edilib. Bundan əlavə, Wuhan xəstəxanalarının birinin reanimasiya şöbəsində müalicə alan xəstələrin 44%-nə aritmiya diaqnozu qoyulub. Artıq iyul ayında zərərin qalıcı olması məlum olub. Almaniya və İtaliyadan olan mütəxəssislərə görə, sağaldıqdan 2 ay yarım sonra belə xəstələrin 78%-ində ürək anomaliyası yaranıb. 60% xəstədə miokard iltihabının əlamətləri müşahidə edilib. Macaristanda bugündən başlayaraq tibbi maskalar taxılmasına dair yeni qaydalar qüvvəyə minir. Belə ki, ölkə hökuməti restoranlarda və əyləncə mərkəzlərində maska taxılmasına dair tələbləri genişləndirib. Bundan sonra ictimai yaşayış müəssisələrində də maska taxılması mütləq sayılacaq. Maska yalnız qida və içki qəbulu zamanı çıxarıla bilər. Medical Media xəbər verir ki, hazırda maska taxılması hələ ki yalnız mağazalarda, ictimai nəqliyyatda, kinoteatrlarda, teatrlarda, ticarət mərkəzlərində, tibb və sosial müəssisələrində İdman və dövlət tədbirlərində vacib hesab edilir. Bundan sonra 6 yaşadakı uşaqlardan başqa hər kəsin maska taxması mütləqdir. Maska daim üzü və burunu örtməlidir. Polis orqanları karantin qaydalarına riayət olunmanın pozulmağına görə 20 avrodan 400 avro məbləğinə cərimə tətbiq edə bilərlər. Gürcüstanda isə açıq havada tibbi maskadan istifadə etməyənlər cərimələnəcək. Bu barədə Gürcüstanın Regional İnkişaf və İnfrastruktur Naziri Maya Tsiktişvili bildirib. Onun sözlərinə görə noyabrın 4-dən etibarən qapalı məkanlarda olduğu kimi açıq havada da tibbi maska taxmaq məcburi olacaq. Qaydanı pozan vətəndaşlar 20 lari cərimə ediləcək. Amerikalı dietoloq Maya Feller və həkim Samantha Elkrip səhər yeyilməsi mütləq olan müəyyən qidaları açıqlayıblar. Medical media xəbər verir ki, məlumat Huffington Post xəbər portalında paylaşılıb. Dietoloq Feller qeyd edib ki, avokado sağlam səhər yeməyi olaraq ən yaxşı maddələrdən biridir. Avokadodan sendviç hazırlaya bilərsiniz. Çörəyin üzərinə yağ çəkin, avokadonu qoyub zirə toxumu, qara bibər və duz səpərək yeyin və ya avokadonun yarısını yumurta ilə bişirə bilərsiniz. Daha bir dəyərli məhsul isə yumurtadır. Yumurta kolin və sink baxımından zəngindir. Həmçinin 2 yumurtada olan 12 qram protein qanda şəkər səviyyəsini stabilləşdirməyə kömək edir. Dietoloq süzülmüş qatıqdan istifadəni də faydalı hesab edir. Bağırsaq və beyin arasında tam araşdırılmamış bir əlaqə var. Buna görə də bağırsaq mikroflorası üçün faydalı olan qidalar həm həzm sistemini, həm də beyin sağlamlığını yaxşılaşdırmağa kömək edə bilər. Həkim Samantha Elkrip isə qızıl balıq və ya başqa bir yağlı balıq yeməyi tövsiyə edir. Balıqlarda anksiyeta simptomlarını azaltmağa kömək edə biləcək omega-3 doymamış yağ turşuları var.
Bundan əlavə, qızıl balıq iltihab əleyhinə xüsusiyyətlərə malikdir və yaxşı bir protein mənbəyidir. Samantha Elgriff C vitamini ilə zəngin gilə meyvə və yulaf yarmasının da faydalı olduğunu vurğulayıb. Sıyıq günümüzə yalnız kalsiyum, dəmir, maqneziyum, kalium və B5 kimi təsirli bir mikroelement dozası ilə başlamağa imkan verməyəcək. Həmçinin uzun müddət aclığı doydurmağa və gün ərzində qan şəkərinin səviyyəsini qorumağa kömək edəcək, deyə həkim qeyd edib.